Bismillah. Psixoloqa görə həyatınızdan dərhal çıxarmalı olduğunuz 8 insan tipi. Yaşlandıqca həyatı bir redaktor kimi nəzərdən keçirmək və bəzi yük olan faktorları kənarlaşdırmaq ruh sağlamlığımız üçün vacibdir. Psixoloqlar qeyd edirlər ki, bəzən xroniki yorğunluğun səbəbi yuxusuzluq deyil, ətrafımızdakı duyğusal vampirlərdir. Enerjinizi sömürən və huzurunuzu qaçıran bu profillərlə aranıza məsafə qoymaq özünüzə edə biləcəyiniz ən böyük yaxşılıqdır. Şikayət etməyi həyat tərzi edənlər. Hər kəsin çətin anları olur, lakin bu tip insanlar daim qaranlıqda qalmağı seçirlər. Onlar həll yoluna deyil, problemə fokuslanırlar. Bu negativlik yoluxucudur və sizin də enerjinizi aşağı çəkir. Onları boz buludlar kimi düşünün. Günəşinizi görmək üçün onlardan uzaqlaşın. Sadəcə alan, amma verməyənlər. Münasibətlər iki tərəfli yol kimidir. Əgər hər zaman dinləyən, dəstək olan və fədakarlıq edən tərəf sizsinizsə, bu artıq bir münasibət deyil, duyğusal mesajdır. Balansın olmadığı yerdə huzur olmaz. Yanından ayrıldıqda sizi bitkin qoyanlar. Bəzi yorğunluqlar yuxusuzluqdan deyil, insanlardan qaynaqlanır. Birinin yanından ayrıldıqda özünüzü sanki bütün enerjiniz çəkilibmiş kimi hiss edirsinizsə, bir enerji vampiri ilə qarşı-qarşıyasınız. Evinizə palçıqlı ayaqqabı ilə girməyə icazə vermədiyiniz kimi, duyğusal sahənizə də bu insanların girməsinə icazə verməyin. Yerində sayanlar və inkişafa müqavimət göstərənlər. Böyümək və dəyişmək həyatın təbii axarıdır. Lakin bəzi insanlar artıq işləməyən köhnə qəlblərinə sıx sığınıb qalırlar. Onları zorla irəli daşıya bilməzsiniz. Bəzən onlarla yoldaşlıq etməyi buraxmaq lazımdır. Daim mühakimə edən və barmaqla göstərənlər. Necə yaşadığınız, qərarlarınızı və necə yaşadığınızı və ya görünüşünüzü daim tənqid edən şəxslər özgüvəninizi gəmirir. Yaşlanmağın ən gözəl tərəfi odur ki, kim olduğunuz üçün kimsədən icazə istəməməyi öyrənirsiniz. Keçmişə ilişib qalanlar. Köhnə uğurlar və ya köhnə incikliklər arasında sıxılıb qalanlar sizinlə birlikdə gələcəyi xəyal edə bilməzlər. Daim arxasına baxan biri ilə yerisəniz önünüzdəki mənzərəni qaçırarsınız. Sizi günahkarlıq hissi ilə idarə edənlər, səssiz qalaraq, küsərək və ya duyğusal tələblərlə sizi manipulyasiya edənləri tanımaq çətindir. Əgər kiminsə əhval-ruhiyyəsinə görə özünüzü cavabdeh və daim günahkar hiss edirsinizsə, bu sevgi deyil, bir növ idarə etmə və kontroldur. Uğurunuza sevinə bilməyənlər, münasibətin əsl sınağı pis gündə deyil, yaxşı gündədir. Sizin uğurunuz kimisə narahat edirsə və ya xoşbəxtliyiniz kiçildilirsə, orada qalmayın. Heç kim başqası narahat olmasın deyə öz işığını söndürməməlidir.